Navimax, sevdikleriniz daim yanınızda. Paytaxtın müxtəlif yerlərində fövqəladə hallar zamanı həm iaşə və məişət obyektlərinin yanğından mühafizəsi üçün, həm də yanğın söndürən maşınların su təchizatı üçün nəzərdə tutulmuş yerüstü yanğın hidrantları təşkil edilib. Avtosferas xəbər verir ki, belə qurğular baş vermiş yanğınlarda təhlükənin qarşısını almaqda önəmli rola malikdir. Lakin bəzi sürücülər sanki hidrantların əhəmiyyətini anlamayıb, avtomobilini onların önündə parklayır. Bu baş vermiş yanğının söndürülməsinə mane olur. Xarici ölkələrin bir çoxunda belə hallarda avtomobilin şüşələrini sındırıb, su borusunu hidranta qoşurlar. Bəs ölkəmizdə yanğın zamanı yerüstü yanğın hidrantının önündə avtomobil parklanıbsa, hansı tədbirlər görülür? Bu barədə Avtosferada Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, qanunvericiliyin tələbinə uyğun olaraq sözü gedən hallarda adiyyəti üzrə hüquq mühafizə orqanlarına müraciət olunur. Yalnız müraciətdən sonra həmin nəqliyyat vasitəsi oradan götürülə bilər. Qurumdan verilən məlumata görə belə hallar baş verməsin deyə sürücülərlə tez-tez maarifləndirici görüşlər keçirilir, mövzu ilə bağlı məlumat verilir. Ən kiçik yanğın belə vaxtında söndürülməsə böyük təhlükəyə çevrilə bilər. Bəzi vətəndaşların belə məsələlərə məsuliyyətsiz yanaşması ciddi problemlərdən biridir. Ümid edirik ki, sürücülər avtomobili park edərkən daha diqqətli olar. Nərmin Əkbər, Avtosferas. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.